xronovizor. Adından da göründüyü kimi bu alet keçmiş zamanı göstərir. Cihazın uydurma olduğu dedikoduları irəli sürüldü. Cihaz ortadan qeyb oldu. Hazırda Vatikanda olduğu düşünülür. Zamanda səyahətin rentgenlə bənzərliyinin olduğunu göstərən xronovizorun keçmişdəki zamanlara köklənə bilən və əskidəki yerləri göstərə bilən bir alet olduğu söylənilir. 1950-ci ildə Venedikli keşiş Plevdinio Ernesti tərəfindən icad edilib. O, makinayı İsa Peyğəmbərin çarxmağa çəkilmə anını lentə almaq üçün istifadə edib. Söyləntilərə görə çəkilən film və makina Vatikanın gizli arxivlərində gizlədilərək bütün insanlardan saxlanılıb.